Yenə də mənə Adilənin fikri maraqlıdır ki, Adilə xanım, siz hələ də inanmırsınız ki, o uşaq sizinkidir? İnanıram, tam əmin deyiləm. Haradasa 90-80% inanıram, amma əmin deyiləm, içim rahat deyil. Nə var içində, nə duyğu var ki, o sənin deyil? Ögeylik hiss edirəm, doğmalıq hiss edirəm. Ögeylik hiss edirsən. Bəli, bunun adı posttravmatik, bəli, bunun adı postpartum depressiya ola bilər. Qadınlar uşaqlarını dünyaya gətirdikdən sonra həmin o doğmalıq hiss etmirlər və başqa bir məqam var axı. Ona görə deyirəm ki, yəni burada bir əsaslı bir səbəb olmalıdır ki, siz şübhələnirsiniz. Yoxsa bu hissi bütün qadınlar keçirdir bilir. Əsaslı səbəb o gün Ərmata gəlmişdi studiyata, dedi ki, mənim birinci uşağımı gətirdilər ki, 4 kilo 200 qramdır. Sonra gətirdilər mənim qucağıma 2 kilo yarımlıq. Müəllim, üzr istəyirəm. 4 kilo 200 qram olan uşaq budur. 2 kilo 19 qram olan isə o birisi uşaq idi. 4 kilo 200 qram olan budur. Birinci hesabını göstərdiyiniz hansı ki sizinkidir, hesab elədiyiniz uşaq 2 kilo 19 qramdır. Mikrofon var da yanınızda, götürünüzəm. Birinci hesab elədiyimiz uşaq 2 kilo 19 qram olub. Mən çəkisinə baxmamışam, amma yoldaşım baxıb, üzr istəyirəm. Sonra bu mən efirə çıxandan sonra, prokuraturan ora balinsiyyət dükəndən sonra, sonra gəlib axırıncı mənə verilən uşaq budur ki... Sonra uşağın çəkisi qalxır olur 4 kilo 200 qram. Amma doğuşdan öncə uzi eləyəndə 9-cu ayda uşağın çəkisini deyirlər. Amma doğuşda sənətdə isə... Çəkisini deyirlər uşağın. Tamamilə razıyam sizlə. Bəli. Orada mikrofon var yanınızda, yanınızda mikrofon var, üstündə oturursunuz. Siz uzi eləyibsinizsə 9-cu ayda, onlar təxminən uşağın çəkisini deyirlər. 3 kilo 600 qram olubdur, ayın 26-sında. Uzidə. Nə qədər? 3 kilo 600 qram. Keçən ayın 26-sında. Yox, birinci deyir, gətirilən uşağın çəkisi başqaydı. Birinci deyirdiniz ki, çəkisi olan uşaq, birinci sizinki olan, sizə verilən uşağın çəkisi 2 kilo 19. Siz baxmışsınız da ana olaraq. Amma sənəddə yazılıb ki, 4 kilo 200 qram, 3 kilo 800 qram. 3 kilo 800 qram. İndiki uşağın çəkisi isə 4 kilo 200 qramdır. Yəni ki, nə baş verib orada, mən başa düşə bilmirəm. Nə zaman dünyaya gəlib? Aynı ikisi. Dekabrın ikisi. Yox, yəni 2 kilo çəki atmaz ki uşaq bir günün içərisində, elə deyil. Təbii ki, yəni sudan şişmələr gedə bilir, o da olsun 200-500 qram. 400-500 qram. Yarım kilo olsun. Yəni ananın da bu günləri haqlı şəkildə özünün narahatlığı var ki, mən bu uşağı tam qəbul eləyə bilmirəm. Amma Zahir bəy, bir şey diqqət eləsək ki, həmən zaman o ərazidə 50-60 qadın eyni zaman doğuşdan azad olmuş olsa, belə bir halın baş verməyə adam ehtimal eləyərdi. Cəmi 2 dənə doğuş olub orada. Və o 2 doğuşlardan biri də sarılıq, yəni fizioloji sarılıq keçirmiş. 3 əməliyyat olub, həmin biz. 3 əməliyyat. 3 əməliyyat olub, həmin biz. Yəni mən belə başa düşdüm ki, əməliyyatı da uşağa dəyişmək qeyri-mümkün. Yox, yəni, şuur şəkildə dəyişilə bilər. Burada mənə elə gəlir ki, o texnikalar deyirlər, onların səhvi və yanlış olub. Mən də elə, bəli, bəli, siz də elə düşünürük, onların səhvi. Elə bir ki, öncə gətdikləri bəlkə sizin uşaq deyilmiş. Sonradan üzünü gətiriblər. Bu 100% tibb bacılarının səhvi və yanlış aparılır olan kimi onun qoluna onlar özləri də səhv salmamaq üçün onlar qolbaq keçirdilər.